Hava haqqında məlumatı diqqətinizə çatdıracağıq. İyulun 1-nə olan hava haqqında məlumatı Milli Hidrometeorologiya Xidməti açıqlayıb. Belə ki, Bakıda və Abşeron yarımadasında iyulun 1-də hava şəraiti dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bildirilir ki, iyulun 30-da iyulun 1-nə keçən gecə bəzi yerlərdə qısa müddətdə az yağış ehtimalı var və mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 19-23 dərəcə isti, gündüz isə 26-30 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə qısa müddətli leysan xarakterli olacağı, dolu düşəcəyi və gündüz əksər rayonlarında yağıntıda fasilə olacağı gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq, mülayim qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 18-21 dərəcə isti, gündüz isə 27-32 dərəcə isti olacaq. Dağlarda isə gecə 5-10 dərəcə isti, gündüz isə 15-20 dərəcə isti olacağı proqnozlaşdırılır.